Cumhurundan qabaq Milli Şura qərar verdi ki, ayın 31-i bütün dünyada yaşayan azərbaycanlıların həmrəylik günü. Və bu gün həm də Naxçıvanda o şəhrət məftirlərinin götürülməsinin ikinci il dönümü qeyd olunur. Və üçüncü bizim ən gözəl bayramımız bu gün 70 il bundan əvvəl heç nədən var olan bir bayraq yaptıq. Deyən Məmməd Əminin xatirəsi bir daha hamımızın nəzərimizdə canlanır, onun ruhu şad olur. Və Məmməd Əmin bu günü görmüşdü. Bu günü demişdi ki, bir kərə yüksələn bayraq bir daha inməz. Və onun məsuliyyətini dərk elədiyim üçün deyirəm. O bayrağın həmişə o yüksəklikdə dalğalanmağı bu günlərdə rayonumuzda yaradılan Milli Müdafiə Batalyonunun ən böyük məsuliyyəti onun üzərinə düşür. Mən bugün burada ətrafımda dayanan bu hərbçilər adından o bayrağın yüksəklərdə dayanması üçün bu arxamda dayanan bu axsaqqalın, bu gənclərin köməyi ilə bütün gücümüzdən çalışacağıq ki, bayraq həmişə yüksəklə dursun. Hamınızı arzu edirəm. O axsaqqalların gözəl bir sözü var, deyir, bayrağın həm ucu olsun. Bayrağınız ucu olsun. Sağ olun. Hamınızı təbrik edirəm.